Paytaxt yollarında təlim avtomobilləri ilə törədilən qəzaların sayı artıb. Təbii ki, bu narahatlıq yaradır. Sürücülər də narahatdır, piyadalar da. Əməkdaşımız Ağca Ələsgərlə öyrənməyə çalışıb ki, kimdir günahkar? Təlimçi yoxsa təlim keçib sürücü olmağa çalışan vətəndaş? İstənilən halda nəticə qəzaların sayının artmasıdır. Deməli, kimsə məsuliyyət daşımalıdır. Baxaq görək, məsuliyyət kimin üzərinə düşür və təlim xidməti göstərənlərə ümumilikdə nəzarət edilirmi? Son günlər paytaxt küçələrində təlim maşınlarının iştirakı ilə baş verən qəzaların artması narahatlıq doğurur. Sürücülər şikayət edir ki, xüsusən hərəkətin sıx olduğu ərazilərdə təhlükə ilə üz-üzə qalırlar. Təcrübəsi olmayan təlimçilər müəyyən yollarda qəza şəraiti yaradır. Bu təbii ki, biz sürücü kimi bizə də bir təhlükə yaradır. Mən oturum, kim dursun, gəlsin təlim keçsin, o düzgün deyil. Onu da keçən adam bir arxayın sakit yerə keçməlidir, belə yerə yox. Sürücülər yollarda qəza vəziyyətinin yaranmasında təlimçiləri günahlandırır. Bəs qəza zamanı məsuliyyət kimin üzərinə düşür? Təlimə başlamamışdan əvvəl ümumiyyətlə bu söhbətlər olmalıdır tələbə ilə müəllim arasındakı məsuliyyəti kim daşıyır? Ancaq çox təəssüf ki, bu sualı verən yox. Yolda hər hansı bir qəza oldu, sükan arxasında əyləşən yeni tələbə düşdü avtomobil tərk elədi, taksiminə çıxdı, getdi. Neyəcəksən? Deməli, məsuliyyət düşür sürücünün, yəni təlimçinin öz üzərinə. Əgər tələbənin sürücülük vəsiqəsi varsa, orada artıq 50-50-yə olmalıdır. Adil Nəbiyev vacib məqama diqqət çəkir. Təlimçi olmaq üçün yol təcrübəsi mühüm amildir. İstənilən halda yola çıxan hər təlimçi peşəkar olmalıdır. Bu halda qəza ehtimalı da sıfıra bərabərdir. Bəs hər təlimçi təcrübəlidirmi? 5 il həqiqətən də avtomobil idarə edib sürüb bu təcrübəni yaşamış şəxslər və reaksiyaları adi sürücüdən dəfələrlə artıq olan şəxslər təlim keçə bilərlər. 16 yaşımdan professional sürücülük təlimlərinə qatılmışam və 18 yaşımdan sürücülük vəsiqəmi əldə edib. 5 il təcrübəmi topladıqdan sonra artıq 15 ildən artıqdır ki, sürücülük təcrübəm var və 10 il olar ki, mən təlimçi, treyneri keçirəm. Ekspertlər qeyd edir ki, avtomobil sürməyi yeni öyrənənlər mütləq məşğələni müvafiq standartlara və təhlükəsizlik tələblərinə uyğun təlim meydançalarında keçməlidir. Yalnız müəyyən mərhələdən sonra yola çıxmaq olar. Ağca Ələsgərli, Şəhriyar Əhmədli, ATV Xəbər.